Bizden ne almışsınız müəllim? Nə yaxşı gəlmisiniz Umut Aqroya? Aleyküm salam. Buradan harasa 3 il bundan qabaq süd sağan almışam. Aha. Çox yaxşı vəziyyətdə işləyirəm. İntihası bəzi xırdavat şeylər var ki, şükür Allahın büyük gününə o xırdavat zapçasları deyək onların ləvazimatda tapılır. Məsələn bu adi bir şeydir. Deyək adi bir şeydir, amma adi deyil. Bu olmasa inək südü sağa bilməz. İnəyin südünü sağmaq olmaz. Şükür Allahın büyük gününə alırıq. Amma lazım olan adi bir şeyi gəlibdən tapa bilirik. O gözəllik var burada. Neçə aldınız onu? Üzr istəyirəm sözünüzü kəsən. 5 manat qardaşı istədi. Yəni 5 manat verdim. Çox gözəl. Yəni mən razıyam. Nə alıbsınız Umut Aqrodan? Ot biçən almışıq, dırmıq götürmüşük, 5 dırmıq götürmüşük, ot biçən almışıq. Mən özüm inək almışam. Özünüz hal-hazır o texnikaları istifadə edirsiniz, yoxsa kənara atıbsınız? Yox, qardaşım istifadə edir. Mən ot biçən dırmıq işlətmirəm, qardaşım işlədir. Mən özüm pespayıram. Yəni, inək almışam, sağ olsun Fərd müəllim, çox gözəl köməkli elədi. Onu aparmışam, mənim büyük günə çox şükür. Deyirlər inək, həmən inəklər bir ildən sonra bala vermir və yaxud da ölür, qorxudurdular. Burada sağ olsun Ülvi müəllim, ondan sonra Fərd müəllim dedi ki, qorxma, peşmədə ölüb eləmir. Şükür Allahın büyük gününə iki qarın bala verir, üçüncüyə də hazırlar. Bizdən alandan sonra, neçə ay sonra yəni doğdu heyvan? 3 ay. 3 ay sonra? 3 ay özünə çox gözəl baxıram. Altına remenal aparmışam burdan. Sağ olun, var olun. Minnətdarıq. Sizin kimi müştərilər hər zaman insan olaraq da, müştəri olaraq da istənilən arzulanandır. Şəxsən bəlkə kiminsə siz xoşuna gəlmisiniz. Yəni mən, yəni çox gözəl. Bura yoldaşlar çox gözəldirlər. Mən, yəni yaxşı qarşılayırlar. İstədiyimlə tapıram şükür Allahın bir günlə.